Qubara Nizra Hakimiyyətinin başçı Ziyəddin Əliyev Vəlvələ kəndi inzibati ərazi dairəsində Paşoba kəndində vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda Qubara rayon polis şöbəsinin rəisi, rayon üzrə hakimiyyəti yanında İctimai Şuranın sədri, rayonun bütün idarə, müəssisə və təşkilatların rəhbərləri iştirak ediblər. Bərqo yanardadır, mən sizin gördüğünüzdən əvvəlindən gəlirəm. Hamı sizi salam deyir. Tamam. Bərqo yanardadır, xayiş edir ki, bizim bu yolun da təmirini aparaq. Nəyə bəyət, buradan Bərqova qalır? Hə? Xatmaz başlayıb gəlib, təxminən 5 kilometr. İndi birdən bizim ərazimiz qalıb 6 kilometrdir. Kilometr yoluna kimi, Xatmazın sərhədinə kimi. Bir dənə 6 kilometr açığı mən deyim, mən bilirsiniz ki, nə söz verdim, nə söz verdim onu eləyən adamam. Ancaq asfalta söz vermirəm. Çünki tenderə ayrılan vəsaitimiz çox cüzidir. İnanmıram ona çata, yəni 6 kilometr asfalta çatmaz, inanmıram. Ancaq bir gediş-gəliş normal bir vəziyyətə gətirərik. Səyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə rayon rəhbəri tərəfindən aidiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Vilayət Əkbər Elçin Əsəd Qafqaz TV üçün.